Birinci Qarabağ döyüşlərində şəhid olan Mayılov Qarabalı Ağabalıoğlunun il dönümü qeyd olunub. İlk növbədə şəhidin məzarı Bakı şəhərində Şəhidlər Xiyabanında ziyarət olunub. Məzarı üstünə tər qərənfillər düzülüb. İl dönümündə Salyan rayon icra hakimiyyətinin əməkdaşları, şəhid ailələri, qazilər, veteranlar və şəhidin yaxınları iştirak edib. Çıxış edən natiqlər şəhidin döyüş yolundan söhbət açıblar. Mayılov Qarabalı Ağabalıoğlu 16-sı 7-ci ay 1973-cü ildə Salyan rayonunun Kürsəngi kəndində doğulub. 1992-ci ildə Qarabağ uğrunda gedən döyüşlərdə şəhid olub. Daha sonra Salyan rayon Kürsəngi kəndində 44 günlük vətən müharibəsində iştirak edən şəhidlərin məzarı ziyarət olunub. 32 ildir ancaq o ziyarət eləmişik. Bu yaxına dövlətimiz şüalla texnika güclənib, anaz götürmüşdülər, ondan sonra çağırdılar, dedilər ki, gəlin bu qəbir sizin qəbiriniz, gəlib qəbir götürdük. İndi dövlətimizdən razı yox, millətimizdən də razı yox, cəmaatdan da razı yox, sağ olsun da əziyyət çəkib gəliblər. Hamımızdan razı yox. Qəşəng dost idi, həqiqətən. Ürəyi açıq oğlan idi. O elə bir Gəncəyə düşdük daxili qoşuna. Oradan Laçın alınanda bizə trivoqa verildi, bizi qaldırdılar Kəlbəcərə. Ən birinci, ən böyük qüvvə, elə bir Qarabağda birinci post idi, ən böyük qüvvə bunların üstünə düşdü. Qarabağın üstünə düşən böyük qüvvə. Elə bir ki, bunların postundan mən biləmiş sağ qalan oldu, olmadı, olmadı bəlkə də. Anın mərasimi şəhidimizin doğulub boya başa çatdığı evdə davam. Cəmilə Nəsirqızı Səmir Şahlaroğlu bugün informasiya proqramı üçün.